Salam, MENA şirkəti tərəfindən hazırlanmış elektron icraçı proqramının video təlimatını sizə təqdim edirik. Bu proqram avtomatlaşdırılmış idarəetmə sistemi üçün nəzərdə tutulmuşdur. Proqrama giriş üçün kompüterimizə yüklənmiş elektron icraçı proqramına müvafiq istifadəçi adı və şifrəsini yazaraq daxil oluruq. Proqramın ümumi interfeysi sol idarə etmə menyusu, üst alətlər paneli və əsas pəncərədən ibarətdir. Alətlər paneli əsas, görünüş və alətlər menyularından ibarətdir. İdarə etmə menyusu isə müraciətlər, tapşırıqlar, sərəncam və əmrlər, insan qaynaqları, digər şöbələr, gündəlik, arxiv, parametrlər, hesabatlar bölmələrindən ibarətdir.